Sosial şəbəkələrdə yayılan Qarabağ qazisi Məhəmmədəli Hacıyevin benzinlə özünü yandıraraq intihara cəhd hadisəsinin əsas səbəblərini övladı İskəndər Hacıyev kanalımıza açıqlayıb. O bildirir ki, atasının canına qəsd edəcək həddə çatmasına səbəb Malik Orucov adlanan şəxsdir. İddialarına görə Malik Orucov mülkü əlil olmasına rəğmən özünü Qarabağ qazisi olaraq təqdim edir və dələduzluqla məşğuldur. Belə ki, bir neçə qazi adı altında gizlənən şəxsləri ətrafına toplayaraq onlara təkadamlıq aksiya etmələrini, özlərini və maşınlarını yandırmağını tapşırır və bütün bunları əmlak əldə etmək məqsədi ilə edir. Öncələr belə bir fəaliyyətlə məşğul olduqlarını bilmədən həmin şəxslərə dostluq əlaqələri quran Məhəmmədəli Hacıyev isə oğlunun və yaxın ətrafının təkidi ilə bir neçə müddət sonra sözü gedən şəxslərlə əlaqələrini kəsib. Məhz bu səbəblə hiddətlənən Malik Orucov dəfələrlə qazidən dəstəyə qayıtmasını tələb edib, lakin Məhəmmədəli Hacıyev bunu qəbul etmədikdə ona qarşı hədə-qorxu, psixoloji, fiziki təzyiq və şiddət hallarına əl atıb. Bütün bunlardan bezən Qarabağ qazisi isə çıxış yolunu intiharda görüb. Daha ətraflı video reportajda. Orucov Malik, deməli, bu indiyənə qədər, hal-hazırda mən də bu indiyənə qədər elə başa düşürdüm ki, bu Qarabağ qazisi. Deməsən, bu tərtərdə evlərin böyründə, mərtaqda oynayanda top gəlib böyrünə düşür. Bu əlindən istifadə edib, adı qoyub, saxta kirişkarım, adı qoyub Qarabağ əliyə. Bunu araşdırsınlar, görək bu saxtadır, yoxsa mənim müdafiə nazirinə soruğu göndərsinlər, məndən cavab alsınlar, görək. Mən sağ qəllim, bunu aydınlıq gətirib, arxiv arayışını lazım olsa mən də sənət evdə göstərim. Lazım olsa o da göstərsin, bu bir. İkincisi, 2017-dən bu Mekiyev lazım deyilən bir şəxs var, elə bunun özü də desə saxta Qarabağ qəllidir. Yəni bunu da Müdafiə Nazirinin arxiv idarəsinə geniş məruz olunsa, onun da hərbdə xəbəri yoxdur. Yəni belə Allahsız, imansız insanları hiss edirəm ki, həqiqətən də saxta bulardır, böyük gün mənim adımı işlandırırlar. Bu məni götürdü, apardı Orucov Malikin yanına. Qayıtdı ki, burada yaxşı olacaq, belə olacaq, belə olacaq. Mənim başımda qəlpə yaraları var, bıçağımda var, bədənimdə var, əllərimdə var. Məndə birdən şüsusluq yaranır, məndə əsəb yaranır, bəzi-bəzi fəsadlar olur. Bu belə şeylərdən məndən istifadə edib. Bakı şəhərində Malik Əhmədli metrosunun yanına bizi göndərir. Şərh bazarının yanında bir evlə bağlı ora göndərdi, maşınına belə-belə zütöyük, belə-belə. Maskovski prospektdə Rəşid deyilən bir obyekt var, onun obyektinə göndərir. Dərbəngüldə bir dəqiqə hal-hazırda mənim adım adı, demək orada əkinti ilə bağlı qubca sənət mənim adıma çıxıb, mənə anlattı, oradan güya ki, bizə filan qədər summa pul veriləcək, verilmədiyində hal-hazırda orada bina tikilir. O biniyə sorğu göndərmişəm, məhbif göndərmişəm ki, o mənim adım adı, o Mekiyev lazımdan mənim ikimdən adına aforluqdur. Bizə məşəxsən mənə Allahdır mahi işlət vermədilər. Hal-hazırda ora məktub göndərmişəm o binanın dayandırması ilə bağlı. Bu işlərlə bağlı mən bu Orucov Malikdən və bu Mekiyev lazımdan mən bunlardan aralaşdım. Allahsız, imansız o qədər haqsız işlər görürlər ki, mənim də əsəbi xəstə adamım deyil, bunlardan konkret aralaşdım. Bunlar mənə aralaşmağıma imkan vermədilər ki, sən aralaşsan səni Kürdistanın reçet gətirib, 100 min verir, sən axtıracaq, belə eləyəcək, belə eləyəcək, sən axıra qədər bizim yanında olmalısaq. Bunların dediyinə mən məhəl vermədim, bunlardan aralaşdım. Ondan sonra Binəqədi Rayoncilə Bakısının birinci mağını İlqar deyilən bir şəxs, Malik'lə dostlar, Binəqədi Rayonunda nə qədər obyektlər haqlı tikir, satır, nəcdər görüblər. Malikin hal-hazırda bu dəqiqə yoxlanış olsa, prezidentin bir o qədər qazancı gəlməsi ki, Malikə bir elə qazanc gəlir. Yəni, araşdırma geçsə, bunu göstərirlər. Həmin o Binəqədin icra batısının birinci mavini İlqar deyilən şəxslə Malik dostu, saysız hesabsız orada ev tikirlər Malikin adı ilə, biz iki məllər, köküllər, işıqlandırırlar, nə bilim, yətər, necə sənətləşdirirlər, getdi. Ondan sonra bu, deməli, İlqar deyilən bir şəxslə, onun dostunun vasitəçiliyi hardan birində ortaya çıxdı mənim başıma gələn oyunu. Mən Matadroma heyvan qara var. Orada heyvan qara çoban otarırdı, qardaşımla gitmişdi, heyvanların yanındaydı. İcranın içlərinə töküldü, gəldi, mənə başa düşdüm ki, o yer İlqarı yeridir. Ki, siz burada nə iş görürsünüz? Dedim ki, o heyvan qara. Qayıtdı, ikinci zat dedim, yox. Bu qayıtdı, İlqarı yeridir. İlqarla danışıb qutaran sonra yanındakı öz iş yoldaşına qayıtdı, dedi ki, bəs İlqar müəllimlə danışdım, buna deyəndə mənə eşitdi. İlqar müəllim polis göndərir, Orucov Malik də əlləri yeri tökür, indi gör burada nəfis tərs baş verir. Bu fıstırıq belə danışıldı, mən bir o qədər unamayım ki, mənim başıma belə bir iş gələk.
Hardasa bir saat keçdi, bir saatdan sonra elə bir ki, 100 nəfər, 70 nəfər, 80 nəfər belə dərk sahibləri, əlillərdə içində iman uşaqlardır, mülk adamlardır, töküldülər. Bir söz demədən, şap başaraq, çəkilib özləri də Malik imeyini tapışmışdı ki, çəkil bana atarsın, çəkilçilər elə düşmüşdü, var idi. Nə tər tökülür məni vəşicəsinə, nə cürə məni döydülər, hamısı göz qabağında və hətta orada mağa bıçaq da soxdular. Çox pis bir vəziyyətlə mən 102 xidmətini yerdim, başıma gələn məruz elədim. 102 xidməti skora göndərdim, mən oradan qoyub maşına skoraya, respublikans banisi apardılar. Nəsə getdim, orada əməliyyatım olundu, şükür Allah'a rahatlaşdım, həkimlərin sayəsində çıxdım banisədən. Gəldim elə öz evimizin ətrafımızda, öz yaxın, evə yaxın, Sumerlərə Sədərəsinin yataqxanasında qaldım. Orada o dükanların böyründə bir sot 2005-ci ildə mənim yerim var, almışam sənədli dokumenti. Üzür istəyirəm, öz övladım orada pomidor, xiyar, nəmin, belə meyve şəkilində qoyub orada 5 manat, 3 manat evə dolanışıb olub. 2-3 ayda orada alver edib, orada dolanır. Uşaq zəng elədi ki, ata, cirə hakimiyyətin işçiləri və polislər tökülüb bura, buraları darbadan edirlər. Gəldim, mən çatdım. Mən çatanda mən bunlara qayıtdım ki, sənəd təqdim eləmişəm, bələdiyə, keçən səbər parıb bələdiyə vermişəm ki, filan yer mənimdə, özləri istədi. Bəs mənim sənətim var, dokumentim var, dikə bilmirəm. Yəni burada belə bir polka qoyub, mir-meyvə satırıram, dolanmağım üçün. Bunlar çox əsəbi şəkildə məni təhkir elədilər, ağızlarına gələn hər söz dedilər və İnəqədi rayonuma xəbər çatdı ki, icranın birinci malını İqdar olanı göndərdi ki, mən orada qismə boğmaya saldıra, mali ilə bir yerdə. Məni boğalar, ondan sonra mən bunlarla razılaşam, mənim şikayətim var. Bu, məni bıçaqlatdırıblar, mənim başıma oynatıblar, mən bunları barışıqlı verəyək bir iş getdiyə. Onunla bağlı mən Daxil İşlər Nazirliyinə də getdim, Respublika Prokuroruna da getmişdim ki, mənə tez-tez orada burada zəhlər gəlir, adamlardan sifariş göndərirlər ki, bu işdə şikayətindən geri çəkilməsə başı nəzəcək, maşınlaşdır qoyayım, o döyüldüyünə pis vəziyyətdə salarım. Yəni belə-belə bu vəziyyətdə hər gün mənim üstümdə belə işləyirdilər. Bu həmin bu vəziyyətdə də burada bu İlqar deyilən icranın birinci mavini, icrançıları və polisin köməkdarlığı ilə orada Elgün deyilən komandir var, qardaşı cira hakimiyyətində işləyir. Elgün polisçidir, qardaşı cirada işləyir. Elgün traktorla mənim əsəri olduğumu bilə-bilə qıcıqlandırıcı elə hərəkətlər elədi. Mən artıq vadar olub benzin tökü özümü orada yandırdım. Və sonra Elgün orada sercanta deyil, oğlum üstümə cumhur ki, mənim paltarımı sorun üçün, mən yanmayayım. Uydurucu əl qazından oğlumun burnunun ağzına qaz vurdular ki, qoy bunun, nətər deyək, qolu kiçişləməlsin, bu alışdın yansın. Bax, orada o polisisi Elgün deyilən bir polisisi var, qardaşla icralaşdı. Amansız, imansız yerə həmən o İlqarı, Malikin örgətməsinə o mənim bu cürə yanıb, bu vəziyyətə gəlməyimi onlar elədi. Bu, qaşqınçılıq vəsiqəsidir. Kəlbəcər rayonuna məcburi. Bəli, bəli, bəli. Kəlbəcər məcburi qaçqını. Bu veteranlıq klinikasıdır. Dövlət verdiyi. Bu da birinci qrup Qarabağ 50 10 vəsiqəsidir. Mənim atam başı qəlpə yaralardı. İndi deyirlər yalandan İlqar gilin örgətməsinə deyirlər saxta əlli. Dövlətimiz verəndi. Qanunla mənim atam heç bir insanlara kimisə qeyminəs eləmək, sadəcə mənim atamı vadar eləyən, sosial şəbəkələrdə atamı çıxartdıran hamısını eləyən Malikdir, Malik Orucov. Onun Malik? Malik heç nə, mülkü əlildir, eşitdiyimə görə mülkü əlildir, Qarabağ qazisi deyil, amma indiyənə kimi Qarabağ qazilərinin adından Qarabağ əlilliyindən istifadə eləyirdi. Mənim də atam birinci qrup anlıqsız olur, Seyid deyilən var, lazım. Gəldi o atam apardı Malikin yanına ki, gedək səni cəmiyyətə qoşaq, belə eləyək, elə eləyək. Mənim atam onlardan sonra qohum əqrəbə, nə bilim özümüz aralaşdıran istədik. Sonra Malik gəldi ki, mən apardı ki, mən işlədiyim yerdə məni apardı, mənə dedi ki, çay çək, bəs bu işə son qoyaq, barışsın atam, məndən barışsın. Mən də dedim ki, barışmır da, yəni aralı durun, bu işlərdə atam da yoxdur, əli yoxdur, belədir, xəstə adamdır, bunu aparıb bunun adından istifadə eləyirsiniz, belə-belə hərəkətlər eləyirsiniz. Aparırdı ki, gəlin gedək, sizi göndərirəm
Nərmanovda bir dəfə maşının yandırma həddi var, onu malik göndərmişdi. Ki gedin əlləri də yığın başına, öz əlləri var. Seyiddi, ondan sonra Əhməddi, Sərxandı, bir neçə əlillərdi. Bunları yığır qruplaşdırılma, yığır göndərir oradakı davay, bir özünü yandır, maşını yandır. Belə elə, elə elə. Mənim atamdan, bəli, bəli, bu işlərlə mənim atam da. Sonra biz bunları baxdıq ki, haksız belə hərəkətlərini gördük. Ondan sonra mən biz atamı aralaşdırdı. Atam dedi ki, da məni çağırmayın. Da mən sizin yanınızda yoxam. Bunlar bu işə baxmadı. Malik zəng elədi. İlqara tapşırtdırdı ki, Mamedin nə işi varsa oğluna, özünə ancaq zərər vurun. Bu obyektdə gördüyünüz bu obyektin yeri də bir sot 200 hektarda olan bir kvadratda bizim yerdir. Yəni sənəddə 2004-ün bələdiyyəsi, çıxarışı, ondan sonra pul ödənmə bizim bax burada, yəni biz yolun qırağında maşın saxlayıb alver eləməmişik. Burada yəni bir neçə ayda işləmişik. Sadəcə İlqar əl çəkmir bu işi bağlamaq üçün. Atamı 30-40 nəfər töktürdülər, matadromun dalında döydürdülər, bıçaqlatdırdılar. Polis də orada iştirak eləyir. Polis də iştirak eləyir. İcra 5-6 nəfər icranın işçiləri var orada iştirak eləyir. Yəni atamı töhtürdülər, pisikdirirlər belə döydürmələ, nə bilim hədə qorxuyla, mənə hədə qorxu gəlməklə. İndi də burada bir neçə aydır burada pomidor xiyar satılan yer idi. Yəni net bundan da qabaq işləyirdi. Ani momentdə icralar gəldi. Dedi bizi İlqar müəllim göndərib ki, bura təcili sökülməlidir. Mən də dedim ki, atam gəlsin ondan sonra. Atam gəldi, sonra polislər gəldi. Polislər gəldi, malı dağıtdılar, töktülər. Atam da belə şeyləri görüb, haqsızlıqları görüb, bu İlqar birinci mavin bu hərəkətlərinə qarşı gördü belə, o da özün yandırdı. Özün yandırdı, vəziyyəti ağırdı. 5 nömrəli balinisada hal-hazırda yatır. Bundan qabaq atamı da bıçaqlayıblar, döyüblər, bir neçə quldur. Quldur, qazi adından istifadə eləyənlər atamı yığılıb heç nə işte, pul alıblar malikdən. Başlayıb onu döyüblər. İndi onunla bir aydır ki, nə onlar tutulmur, bir şey olmur. Burada da atam özüm yandıranda gördüm icranın içisi deyir ki, dəymə, polisləri denən ki, oğlum tutsun. Əlimi tutdular, qaz vurdular maki, mən atamı söndürə bilməyim, qoy ölsün. Yansın, ölsün. Bax bu qədər. Cinayət işi açılıb, bir neçə maddələr var, bir neçə qanun şeyləri var. O indi mən orada indi maddələr var. Heç bir baxılma yoxdur. Bir aydır ki mənim atam bıçaqlanıb, neçə əlil nə bilim mülkü geyimdə döyüblər. Bununla bağlı heç bir qanun yoxdur. Baxılmır da, baxılmır. Araşdırma getmir, bəli. Ondan sonra da izlədilər bizim burada bir neçə aydı işləyən obyekti indiyənə kim niyə belə eləmirdilər? Bu dəqiqə hər yer, bu dəqiqə Binəqədi yolunun qıraqlarında balaca-balaca maşın, böyük maşınlar alver eləyir, tasım verir eləyir. Sadəcə gəldilər bura ki, davay, Mamedin harda evi, eşi, bax belə ancaq icra batısı eləyir. Mən xahiş eləyirəm Milli Təhlükəsizlik Nazirliyindən, Cənab Prezidentimizdən İlqar müəllimi, bir də Malik Orucovu araşdırsınlar. Malik Orucovun da içisi, nətər deyim, yanında fırladığı da seyit lazımdır. Hacıyev Rəşid İskəndəroğlu. Yanma səbəbi belədir ki, bunu bir dəfə Matadrom deyilən yerdə Malik var. Mülkü əlildir, yəni nədir bu, yəni özünün sirrlərinin açılmaması üçünlü. Bu adamı neçə dəfə təhdid eləyir ki, gəlib bizə qoşulmalısan, təzədən bundan istifadə eləyir. Müəyyən yerlərə göndərir, pul aldırmağa falana. Yəni bu adam şpion kimi, şpion bir insandır, güclü də pulu var. Mən eşitdiyimə görə bir-iki dəfə görmüşəm elə aralıdan, amma çox güclü pulu var, Almaniyadan belə otelləri var, sağlanlar çıxar, söz yox. Ancaq bu insanı məcburən təhdid eləyir ki, gəlib getməlisən, səni göndərəcəm, 5-3 dənə də başqa şikəst insanlar var, onlarla bərabər bir yerdə getməlisən, oradan pul almalısan, burada pul almalısan, maşenik ilə məcburdur, bəli, bunun yəni yalanı yox. Bu adam onlardan ayrılandan sonra, ümumiyyətlə onlardan tamamilə biləndə ki, bunlar maşinikdir, bu belə işlərə əlaqdır, ümumiyyətlə onlardan ayrıldı. Ayrılandan sonra neçə dəfələrlə xəbər göndərdi, gah qorxutdu, gah hədələdi, gördü ki, yox, qorxu ilə, hədə ilə bu adam yaxın getmir. Ondan sonra bir dəfə orada möhkəm döydürdü, bıçaqlatdı. Yəni o çəkilişdə var filandır. Burada da bir 5-6 aydır bu meyvə satılır. İndiyənə qədər heç nə deyilmirdi. Bu bildi ki, ümumiyyətlə istəyir bu adamı sıxa, özünə tabi eləyə.
yalnız ona çalışır ki məcburi bu adamı özünə tabi eləmək istəyir. Dünən polisləri göndərdilər, polislər gəldi, biz 7-8 nəfər polis var idi. O polislərin içərisində icranın nümayəndəsi də var, icranın birinci malı. Həmən mali işlə bir yerdə, bunlar əlbirdilər. Ümumiyyətlə, alverlərində, torpaqlarında, alqılarında, satqılarında onlar ikisi əlbirdir. İlqa Malik həmən o icranın mavinlə tapşırdı ki, onu sıxmaq lazımdır. Oradan qoymuyor, çıxardım, buranda qanun sənəti də var, sıxışdırıb özünə tabi eləmək istəyir, məcburən. Ona görə də polisləri göndərdi bura, polislər vurdular burada, o mer meyvəni yerlə lezan elədilər. Mənim özümü vurdu, onun içində bir dənə polis var, ən çoxu, bak bu saatda qabırğamda ağırdı. O vurdu, sonra mən gəldim, ona dedim ki, gəlir, bu adam deyir, özümü yandıracaq. O polisin içində bir nə var, onu mən sifətdən görsəm tanıyıram. O birləri yox, amma içində bir dənəsi var idi, dedi yandırmayanın əxlaqsız söyüşsün ki, yandırmayan belə bir olsun. Bunu da həmən vaxtı Mamet özü gəldi. Mamet gələndən sonra buradakı polislər töküldülər. Biri oradan vurdu, biri buradan vurdu. Aləm qarışanda bu bir də benzini üstünə döymüşdü. Mənə imkan vermirdilər yaxın getməyə. Benzini üstünə tökəndə həmən polis bir də dedi ki, dəymə qoy yandırsın. Ondan sonra o birileri çekildi, ani momentte de Zajgalkan vırmağıyla alır. Buna hansı rayonun polisi bakıldı? Buna 6. bölme bakır, Binəqədi rayonudu. Biləcəri qəsəbəsi. Oradan gelmişler görə. Mən ilə başa düşürəm 6'nın polisləriydi. Çünkü gələn polis maşınları sağ tərəfdən gəlir, bu 6'ya bakır, ərazi 6. bölmeyə bakır. Ola bilsin ki, Upravleniya demişler. Çünkü icranın özü, mavini, birinci mavini özü buradaydı, özü iştirak elədi. Hələ arxadan da qışqırırdı, uşaqlar telefondan çəkildi, arxadan qışqırırdı ki, dəymin qoyun yansın. Biz töküldük burada, söndürdük, mən idim, oğluydu, qıraq sağ olsun burada mülkü cəmaatdan keçənlər köməkdarlıq elədi, ancaq çox gec oldu. Yəni ki, bir litr təmiz, bir litr benzin idi. Onun axır damlasına qədər töymüşdü üstünə, yəni ki, ümumiyyətlə buradan aşağı çənəsinin altı əllər, qollar, bu nahiyyədən aşağı tamamilə yandı. Vəziyyət belədir ki, skoro gəldi apardı, dünəndən reanimasiyadadır. Yəni yanına bıraxmağa da hələ ki icazə vermirlər, ağır olduğuna görə, çox ağır. Belə, burada ancaq, burada mənə ilə başa düşürəm, elə bir icranın mavinidir, icradır, bir də həmən o malikdir. Amma burada şərt, birinci şərt odur ki, malikdir, malik əl çəkmir. Malik çünki fikirləşir ki, bu adamın onun sirləri var. Malikin müəyyən yerlərdə haradasa ağaclar kəstirib, haradasa qeyri-qanuni gizlin işləri olub. Fikirləşir ki, bu gedib ya bunu açacaqdır, ya mən bunu qorxutmalıyam, ya nəsə eləməliyəm ki, bu adamın işlərinin üstü bağlansın. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.